Məzuniyyət vaxtı üçün orta əmək haqqının hesablanması zamanı nəzərə alınan və alınmayan ödənişlərin müəyyən edilməsi və məzuniyyət vaxtı üçün orta əmək haqqının əmsallaşdırılması qaydasının təsdiq edilməsi barədə Nazirlər Kabinetinin 25 avqust 1999-cu il 137 nömrəli qərarına əsasən əmsallaşdırma aşağıdakı kimi qeyd edilir. Məzuniyyət vaxtı üçün orta əmək haqqı əmsallaşdırılarkən tarif, yəni vəzifə maaşına faizlə müəyyən edilməyən əlavələr əmsallaşdırılmır. Misal üçün, A büdcə təşkilatının Fariz adlı işçisi 500 manat maaş alır, amma ona hər rüb maaşının 30% müqabilində əlavə mükafat verilir. Belə olan halda mükafat faizlə olduğu üçün kütləvi artım zamanı mükafat əmək haqqının üstündə nəzərə alınacaq. Misal 2. A büdcə təşkilatının Rasim adlı işçisi 600 manat maaş alır. Novruz bayramı günü ilə əlaqədar ona təşkilat tərəfindən 200 manat mükafat verilir. Belə olan halda ona verilən 200 manat kütləvi artım zamanı nəzərə alınmayacaq. Nazirlər Kabinetinin qərarında məzuniyyət verilərkən nəzərə alınan və alınmayan ödənişlər var. Verilən mükafat nəzərə alınmayan ödənişlər siyasına aid olunduğundan burada nəzərə alınmayacaq. Qeyd, birdəfəlik xarakteri daşıyan əlavə mükafatların bütün növləri yubiley və bayram günləri, anadan olan günlər ilə bağlı və digər analoji hallarda verilən həvəsləndirici ödənişlər nəzərə alınmayan ödənişlərə aiddir.